Bugün yeni bir video çekirik ama yanımda hala oğlum Revan var. Sen de salam ver. Salam dostlarım. Dostlar, bugün online oynayacağız. Yani The Doctor Driving. Yani online rekabet edeceğiz. Yani kim odada? Shot onlandı. Ondan sonra özümüz için shotsuz oynayabiliriz. Ne bileyim. Dostlar, like atmayı unutmayın. Yani de burada ya da 352 yenilgim var, 297 zaferim var. Yani çok pis. Seviyem 7, başarılı görevler 38. Sen de bak. Ben de. Seviye 8, başarılı görevler 113. Sen de bütün gün oynamışsın. Oha 20 oyun oynayıp dostlar 20'sini durdun. O sefta bu. Nasıl oturuşa bakın. Gazaları 665 defa. Oha. Kilometre 332 kilometre. Ben 425 kaza yapmışım. Başlayayım. Ben koç channel'a koşuyorum. Maksimum hız 135 oldu. Şimdi numara yazacağım. 222. Heh. 222 basa. Ve 2 yıldan göstereyim. Sonra yine görüştük seninle. Yani aslında görüşmüştük yoksa... Videoda. He. O sonra başladı. Aa ben... Dostlar, bende şey oldu. O. Ha. 222 yazdık. Yo, en iyi rakamdan yazdım. 164 yazdık. 164. Yani 164 yazı. Tamam baba. Aslında şimdi online oynamak için bu rakamları adedi yazırız ki in odaya gelir. Oda numarası değil mi? Ha, şimdi geldi. Aha. Kamasla yarışırız dostlar. Kameradan da gördüm. Revan da öz telefonunda oynuyor dostlar. Ya yani şeffaf renkte gördüğünüz maşın yani şeydi. Revan'ın maşını. Ben bundan 25 metre yox, qabaqdayım. Siz de istəyirsinizsə Doctor Driving-də belə oynaya bilərsiniz. Bəli. Oha lan, oha, oha, 1-0. Revan bu oyunu məndən daha yaxşı oynayır. Aa, bu maşını həmişə niyə seçir, mən bilmirəm. Bax, yəni haqsızlıq, öldür özünü, 1-0 donsun. Hə, 1-0 oldu, ya. 1-0 oldursan da. Nə bilirəm. Adı da Revan Clashic. Aa, məndə niyə? Bir dənə saxladı, bir dənə saxladı. Niyə? Mən necə yenəyim? Hə, mən necə sağlayayım? Tormuz tutma. Dostlar, dostlar, burada... Hə, bir dən gözəl. Dostlar, burada bir neçə dənə şey, oyun modları var. Nə biləm, düz yolda sürmə, sonra drift eləmə, sonra tormuz tutmur. İndi biz onu oynuyorduk, otdum, bir-bir oldu. Revanın adı da Revan Clash, görür sizlərə. Əvvəllər Clash Royale oynuyordum, onu yerə belə qoymuşam. Clash Royale'ın dəlisi idi əvvəllər. Amma belə Clash Royale hesabında satıram. 5 manata həm də istədiyiniz efsanevi kartı var. Burada da primini yaptım. Yəni 5 manatı məndə çox ucuzdur. Özdə 12-ci arənədir. Efsanevi kartlarda çox su var. 5 manatı nə edirsən? Nə? 10 manata zada satdı. Deyirsən alan yoxdur. Hə, alan yoxdur. Həm də Clash Royale gedir bir daha oyun. Marağa ölüb. Tabii ki bu arada oynuyorsunuzsa adımdaki Revan'ı ve de dostu atıp sizinle oynayabilirim. Bu Broken Break değil mi? Aha, yok. Uttum dostlar, 2-1. Speed. Ha. Aa, parking vermeyecek. Avarikanı da yandıraq. Dın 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 dın. Dostlar, Revan'la videolara gelmesini istiyorsa 5 like, abone olun. Ha, mən də don deyir. Çox neçəyə deyək, deyəsən 3-2. 3-2 olursam. Hə, nə olurum. Gəl, Pro TV-də. O bir səhətdir. Dostlar, təzdən gəldi, indi Ravan oynayırıq. Hə, Ravan qaza bak. Aha, dostlar, indi Higway gəldi, yəni düz yol. Biz Pro TV oğlanlarıq, indi Pro TV gedəcəyik dostlar. Mən girdim Pro TV. Mən girdim, mən. Maşından nişanlıyım. Dostlar, haydi öldü mü? 4-2. Aha, trak. Oh. Dostlar, Ravan diyecektim, öldüm diyebilmedim dəqiq. Yani Ravan'la videolar gelmesini istiyorsanız 5 like. Az oldu. Sen izleyicilerin var bile. Ha, 22 yazıldı. 22? Yok. Ya,
ən çox like gəlir 6-7 ilə. Bir də ay, rekord qırmışam 12 ilə. Özümüz yani 4 kildursam 5-2. 5 kildur baxayım. Ayın niyə belə deyir? Maşından niyə belə seçildim yox? Hə, indi seçdim maşını. Dostlar, bir də maşını var, oyunun verdiyi maşını. O ilə məzələdik. Nə deyir ələ? Narıncı okalarımızla təsbih əlimizdən. Motoru bir iki dənə var, qanayın. Gəlib bu qəsini yolda saxlayacaq. Ay, donur hemen də. Niyə donur? Həmişə video çəkəndə oyunlar donurla da. 6-2. Aha, təkəri görsən deyil. Kənanda telefonun S5 deyək, bəlkə bir az dona bilər. Çünki... Biraz gözlənədə qalır. Amma heç edəm. PUBG-ni oynaya bilmir, bir az donur. Ona görə o videolar gəlməyədi. Əvət, amma Free Fire çəkmişdi. Vəlxanla şirinlər atma cəzalı. Yəni, Vəlxan şillə vurmuşdu. Mərcə girmişdi ki, birinci olsam mən Vəlxana vururam. Mən o videoyu izlədim və o nə idi? Belə elə vurdu ki, sən dedin, eşlik ki, o vurdu. Hay, heyvan ev. Hə, heyvan kimi. Bəlkə vurdu ya, doğru. O nə idi? Vəlxan da xalam oğludur. Yəni, Rabanın qardaşı deyil. Yəni, o birə xalamın oğludur. Yəni, AQ-su olanlar başa düşər. AQ lazımdır. Oha, az qalsın avtobusa deyildim, dostlar. Mən rulu qayb etdim. 25 metri. Maşına görə okudur. 6-3. 6-3? Dostlar, 6 yəni, hə? Qaqa, iyi. Bundan sonra Free Fire çəkəliyik. Free Fire? Yax. Yax, onu bir gün. Onu bir gün çəkəliyik. Bəs indi bir dənə videonu dayandırıq, gəldik. Hələlik. Dostlar, gəldik. Bir telefonda ikimiz oynayaq. Dostlar, gəldik. Rəman bir dənə söz soruşurdu ona görə. Bəs niyə online oynayaq? Online deyil, ax oynayaq. Free Fire? Free Fire başqa, Free Fire-dan başqa. Haa, iPhone-da. Baxda bir dənə sözümüz var, ona görə. Ya, video ilə əvət edir. Əvət. Dostlar. Adını da oynayın, görürsən. Bilməm. Dostlar, biz indi bir dənə aramızda söhbət edirsin, siqatdan çıxardıq. İndi, on olan qazansın da da, hə? Ondan sonra ucu videonu dayandıraq. Ucu uzanır video. Sən indi dayandıraq. Yox, hələ var. Hələ var. 7-4. 7-4 durduram, dostlar. Budursam? Yox, mən şək. Dostlar, bir dənə... Bu bir... O oyun var, ha. Onu əsəcəm, bak, onursam. Yox. Yox. Ha, onda mən əsəcəm. Dostlar, 8-4-dür. Dostlar, biz bir dənə seri tapmışam. O haqqında danışırdıq. İndi bu videodan sonra o dediyim seriyə başlayacağım. Yəni o serinin adını hələ açıqlamıram. Dostlar, bir dənə video qoymuşduq. Şans kartları ailəndən çəkmişdik. Ana, sən bu maşını sürsən ki. Aha, çatır. Görəndim. Köçdüm. Doqqızdır. Harry, bir oyunda ulu tıqtar. Lan, doqqızdır. Dostlar, oyun videoları çox izlənmir. Ona görə belə vlog kimi oyunlar da çəkmə qərarını almışdım və çəkmişdim. Broken Break, aha, 10. Və dostlar, qutdu. Dostlar, bir də daha sağollaşaq. Yəni, like atmayı unutmayın. Beləliklə sizlərə yorum atın, paylaşın. Beləliklə bizi sevindirəsiniz. Sən də sözü de və videonu dayandıraq. Və dostlar, sağ olun. Mən də PUBG oynayıram. Təbii ki də, istəyirsinizsə mənə dostluq atıb, oynaya bilərik.
Evet. Sağ olun, sağ olun. Sağ olun, selamet kalın. Bye bye.